Öz doğma dilində danışmağa ar bilən fasonlu ədəbazlar. Ruhunuzu oxşamır qoşmalar, telli sazlar. Bunlar qoy mənim olsun, ancaq vətən çörəyi qoy sizə qərim olsun. Laylanı anamız öz südüyle içirir ruhumuza bu dilde güle güle. Bu dil bizim ruhumuz, eşkimiz, canımızdır. Bu dil birbirimizle ehdi peymanımızdır. Bu dil tanıtmış bize bu dünyada her şeyi. Bu dil ecdadımızın bize miras verdiği kıymetli hazinedir. Onu gözlerimiz tek koruyup nesillere biz de hediye verek. Bizim uca dağların sonsuz ezemetinden, yatağına sığmayan çayların hiddetinden, bu torpaqdan, bu yerden, elin bağrından kopan yanıqlı nəğmələrdən, güllerin renklerinden, çiçeklerin iyinden, Nil düzünün, Muğanın sonsuz genişliğinden, ağ saçlı babaların nəqlindən, kemalından, düşmən üstüne cuman o qıratın nalından qopan səsdən yarandın. Sen xalqımın aldığı ilk nəfəsdən yarandın. Ana dilim, səndədir xalqın nəqli, hikməti. Ərəb oğlu Məcnunun dərdi səndə dil açmış. Ürəklərə yol açan Füzulinin sənəti. Ey dilim, qüdrətinlə dünyalara yol açmış. Səndə mənim xalqımın qəhrəmanlıqla dolu tarixi varaqlanır. Səndə neçə min illik mənim mədəniyyətim, şan şöhrətim saxlanır. Mənim adım sanımsan, namusum, vicdanımsan. Ey yaz doğma dilində danışmağa ar bilən fasonlu ədəbazlar, qəlbinizi oxşamır qoşmalar, telli sazlar. Bunlar qoy mənim olsun, ancaq vətən çörəyi sizlərə qənim olsun.